Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azərbaycan Milli Konservatoriyasının dosenti, əməkdar müəllim Tarsən Yusif Vəliyev vəfat edib. Oxu24.com xəbər verir ki, bu barədə millət vəkili Gənirə Paşayeva Facebookda məlumat verib. Vəliyev 15.08.1952-ci ildə Ağdam şəhərində anadan olub. 1975-ci ildə Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Konservatoriyasını tar ixtisası üzrə bitirib. İvəliyev 1969-1970-ci illərdə Ağdam rayon Qaradağlı kənd uşaq musiqi məktəbində tar müəllimi. 1971-1976-cı illərdə Bakı şəhər 22 nömrəli uşaq musiqi məktəbində tar müəllimi və xalq çalığı alətləri şöbəsinin müdürü. 1976-1977-ci illərdə Lirik rayon uşaq musiqi məktəbinin direktoru. 1977-1994-cü illərdə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi Mədəniyyət İşçiləri İxtisas Artırma Kursunun direktor müavini vəzifələrində işləyib.